Ölkə başçısının Azərbaycanda qeyri-neft sektorunun davamlı inkişafına nail olmaq üçün verdiyi tapşırıqlara uyğun olaraq həyata keçirilən islahatlar müsbət nəticə verir. Bugün sahibkarların bir çox çətinlikləri artıq arxada qalıb. Digər sahibkarlıq subyektləri ilə yanaşı, tikinti sektorunda dinamik inkişaf diqqət mərkəzindədir. Tikinti sektorunda fəaliyyət göstərən Kristal Abşeron MTK-nın sədri Azər Məhrəmov deyir ki, bugün iş adamlarında çalışdığı sahədə qrup yaratmaq istəyi daha böyükdür. Sahibkarlarla bağlı ölkə başçısının artıq islahatlar bu sahədə ciddi dönüş yaratmaqdadır. Prezidentimizin son vaxtlar imzaladığı sənədlərin bütün sahələrdə olduğu kimi tikinti sahəsində də böyük irəliləyişlərə səbəb olur. Deməli, tikinti sahəsində lisenziyaların alınması çox asanlaşıbdır. Qabaqcadan qeydiyyat məsələsi bu ildən tətbiq olunubdur. Bu, ən birinci mənzil alan insanlar üçün vacib olan bir şərtdir. Bir mənzil qabaqcadan qeydiyyat olunandan sonra bir, iki nəfərə, üç nəfərə satıla bilmir və mənzili alan şəxs həmin mənzilə qeydiyyata dura bilir. Tikinti sahəsində sənədləşmə işləri çox sürətli gedir indi. Deyək ki, bir il ərzində biz Kristal Abşeron olaraq bir il ərzində binanı qabaqcadan qeydiyyatını alırıq, tikirik, təmir edirik və əhaliyə təhvil veririk. Azər Məhrəmov onu da bildirdi ki, bugün yoxlamaların 2021-ci ilə də dayandırılması barədə ölkə başçısının imzaladığı sənəd iş adamlarına vaxtlarını daha çox işlərinə ayırmağa imkan verir. Şirkət həyata keçirdiyi layihələrdə ölkə başçısının ekoloji siyasətini daim diqqət mərkəzində saxlayır. Prezidentimizin tikinti sahəsində, ümumiyyətlə hər bir sahədə ekologiya ilə bağlı çıxışlarını biz dinlədikdən sonra bütün tikintilərimiz üzrə binaları istilik izolyasiya qatı ilə təmin edirik. Bu izolyasiya qatı kommunal xərcləri 70%-ə qədər azaldır. Deyək ki, qış mövsümündə qaz israfını azaldır. Yay mövsümündə elektrik enerjisinə qənaət edilir. Vətəndaşların mənzil şəraitinin yaxşılaşdırılması bugün dövlət siyasətində başlıca istiqamətlərdən biridir. Buna uyğun olaraq Nazirlər Kabineti qəzalı binalarla bağlı qərar verib. Kristal Abşeron şirkəti vətəndaşların mənzil şəraitinin daha da yaxşılaşdırılması siyasətinə dəstək verərək Bakının Yasamal rayonunda 5 mərtəbəli qəzalı binanın yerində 16 mərtəbəli müasir tələblərə cavab verən binanı qısa müddətdə tikərək 3 aydan sonra vətəndaşların istifadəsinə verəcək. Elçin Mirzəyev, Səfər Nəzirov, Çarşı.